Sevda üçüncü dəfə ana olmaq istəmədiyindən danışıb. Böyük qızım Ayla artıq bağçaya gedir. Ayla 1 yaş 6 aylıqdır. Ondan kiçik qızım Ayda isə 6 aylıqdır. Millaz bizim mediaya istinadən bildirir ki, bu sözləri müğənni Sevda Yahyayeva qonaq olduğu özəl verilişində deyib. Sənətçi bildirib ki, yenidən övlad sahibi olmağı düşünmür. Yenidən ana olmaq niyyətində deyiləm. İki övlad məncə kifayətdir. Mənim üçün uşağın oğlan və ya qız olması fərq etmir. Həyat yoldaşım Zakir Bayramovun hər zaman arzusu olub ki, 5 qız övladı olsun. Amma o ikisi ilə, yəni Ailə və Ayda ilə kifayətlənir. Çünki bu məsələlər çox çətindir. Özümü 2 il səhnədən ayırıb qızlarımı həsr etdim. Baxmayaraq ki, bu 2 il ərzində mahnılar və kliplər təqdim edirdim. Amma bu zaman çərçivəsində vaxtımı qızlarıma ayırmışdım. Mən də ərim də iş adamı olduğumuz üçün düşünürük ki, 2 övlad artıq bəsdir. Mən 20 ildir səhnədəyəm və bu iş üçün çox əziyyət çəkmişəm. İnsanlar məni sevir. Həm də həyat yoldaşımla ailəm məni dəstəkləyir və səhnədə olmağımı istəyirlər. O deyir ki, Sevda, sən yeni mahnılar axtarışında olmalısan. Biri var özün üçün oxuyursan, biri də var ki, səni dinləyən izləyicilərin var. Ona görə də mən səhnədə olmaq istəyirəm. Qeyd edək ki, Sevda Yahyayeva həkim genetik Zakir Bayramovlu ailəlidir. O ailədən sonra bu ilin yanvar ayında ikinci dəfə ana olub. Çütlük dünyaya gələn qız körpəsinə Ayda adını verib.